Bugün Azərbaycanın milli qəhrəmanı Mübariz İbrahimovun anım günüdür. Şəhid olsam ağlamayın. Əksinə, sevinin ki, o mərtəbəyə ucaldım deyən İbrahimov, düz 10 il bundan əvvəl öz arzusuna nail olur. Dilədiyi mərtəbəyə yüksəlir. Şərəf səndi, hədəf səndi, ya Hüseyn Mədəd. Mübariz İbrahimov 1988-ci il fevralın 7-si Biləsuvarın Əliyabad kəndində anadan olub. 1994-cü ildə Əliyabad kənd orta məktəbinin birinci sinifinə daxil olaraq 2005-ci ildə elə həmin məktəbdə orta təhsilini başa vurub. Həmin il həqiqi hərbi xidmətə çağırılıb. Əskəri xidmətini daxili qoşunların ensaylı hərbi hissəsinin xüsusi təyinatlı bölüyündə keçirib. Həqiqi hərbi xidmətini 2007-ci ildə çavuş rütbəsində başa vurub. Bir müddət mülki işlərdə işlədikdən sonra 2009-cu ilin avqust ayında yenidən gizli rütbəsində hərbi xidmətdə çalışmağa başlayıb. Bir müddət sonra öz arzusu ilə cəbhə bölgəsində hərbi hissələrdən birində xidmət etməyə başlayıb. Gizir Mübariz İbrahimov tək başına iki ordu arasındakı 1 kilometrlik minalanmış sahəni keçir. Ermənistan silahlı qüvvələrinin çox sayda əsgər və zabitini gözlənilməz birinci əmlədə məhv edir. Sonra isə düşmənin öz silahlarını özünə qarşı istifadə edərək 5 saat onlarla təkbətək döyüşür. Düşmən ağır itkilərə məruz qoyur, onların zəif cinahlarını üzə çıxarır. Azərbaycan döyüşçüsü səhər saatlarında döyüşdə qəhrəmancasına həlak olur. Prezident İlham Əliyev Azərbaycan Milli Ordusunun giziri Mübariz Ağakərimoğlu İbrahimova Azərbaycanın milli qəhrəmanı adının verilməsi barədə sərəncam imzalayıb. Şəhid gizrə bu ad Azərbaycan Respublikasının müstəqilliyinin və ərazi bütövlüyünün qorunub saxlanılmasında müstəsna xidmətinə və göstərdiyi rəşadətə görə verilib. Mübarizin atası Ağakərim İbrahimov isə bu sözlər deyib. Hadisənin səhəri günü tezdən saat 5-6 arasında mənə zəng gəldi. Soruşdular ki, oğlumuz evə gəlməyib ki. Hətta bildirdilər ki, çoxlu silah götürüb və ərazidən uzaqlaşıb. Dedim, mən oğlumu tanıyıram, sərhəd tərəfə gedin. Sonra isə məktubunu tapmışdılar. Azərbaycan Respublikasının, Ermənistan Respublikasının və Rusiya Federasiyası prezidentlərinin Dağlıq Qarabağ münaqişəsinin tənzimlənməsinə dair 27 oktyabr 2010-cu il tarixli birgə bəyanatına uyğun olaraq, eyni zamanda əsir və itkin düşmüş, girov götürülmüş vətəndaşlarla əlaqədar Dövlət Komissiyasının beynəlxalq təşkilatlarla apardığı müntəzəm və səmərəli danışıqların nəticəsində Azərbaycan Respublikasının Tərtər rayonu istiqamətində Ermənistan hərbiçilərinin hücumunu dəf edərkən 18 iyun 2010-cu il tarixdə şəhid olmuş Azərbaycan hərbiçisi İbrahimov Mübariz Ağakərimoğlunun meydi 6 noyabr 2010-cu il tarixində qarşı tərəfdən alınıb. Proses əsir və itkin düşmüş, girov götürülmüş vətəndaşlarla əlaqədar Dövlət Komissiyası və Müdafiə Nazirliyi əməkdaşlarının iştirakı Beynəlxalq Qızıl Xaç Komitəsinin vasitəçiliyi ilə həyata keçirilib. Bir gün sonra noyabrın 7-sində şəhidimiz 2-ci Fəxri Xiyabanda dəfn olunub. Mübariz İbrahimovun son məktubu isə belə idi. Canım atam və anam, məndən sarı darıxmayın. İnşallah cənnətdə görüşəcəyik. Mənim üçün bol-bol dua edin. Vətənin dar günündə artıq ürəyim dözmür. Allaha xatir bunu etməliyəm. Ən azından ürəyim sərinlik tapar. Şəhid olana dək bu şərəfsizlərin üzərinə gedəcəyim. Şəhid olsam ağlamayın. Əksinə, sevinin ki, o mərtəbəyə yüksəldim. Allaha ibadətlərinizi dəqiq yerinə yetirin. Çoxlu sədəqə verin. Seyid nəvəsi olaraq bunu etməliyəm. Allah böyükdür. Vətən sağ olsun. Oğlunuz mübariz. Haqqınızı halal edin.